Moldova'da 20 yanvar qurbanlarının xatirəsinə həsr olunmuş konferans keçirilib. Tədbirdə diaspor nümayəndələri, rəsmilər, bu ölkədəki diplomatik korpusun nümayəndələri, ictimai-siyasi xadimlər, tələbələr və yerli media nümayəndələri iştirak ediblər. Əvvəlcə 20 yanvar şəhidlərinin xatirəsi sükutla yad olunub. Sonra səfir Qüdsü Osmanovun konferans iştirakçılarına müraciəti oxunub. Müraciətdə səfir qeyd edib ki, 20 yanvar Azərbaycan xalqının milli iradəsinin əyilməzliyinin rəmzidir. Bu hadisə göstərdi ki, xalq tarixin ən əlamətdar məqamlarında yumruq kimi birləşib milli maraqlarını müdafiə etməyə qadirdir. Bunu 44 günlük vətən müharibəsində xalqımız bir daha nümayiş etdirdi. Moldova parlamentinin deputatı, Hakim Partiyanın sədri Igor Grossu Moldova və Azərbaycanın müstəqilliyinin formalaşma tarixinin oxşarlığından danışıb. Digər iştirakçılar da Azərbaycan xalqının kədər və sevincini bölüşdüklərini deyiblər. 20 yanvarı fədakarlıq rəmzi adlandırıblar. Tədbirin sonunda konferans iştirakçılarına qanlı yanvar hadisələrinə həsr olunmuş sənədli film nümayiş olunub. Faciə qurbanlarının xatirəsinə ehsan verilib. Tədbir Moldova mediasında geniş işıqlandırılıb.